Şadlık eyleyere yatın pişengi, Novruzun gelişi olsun mübarek. Bugün ot çərşənbəsidir. Boz ay bu çərşənbə ilə ömrünün tam yarısını başa vurur və təbiətin diriləcəyi günü bizə daha da yaxınlaşdırır. O çərşənbəsi sabaha olan inamın, var olmağın, gələcəyə yaxşı baxışın ifadəsidir. Dədə Qorqud dastanında da görürsünüz mü, bütün hadisələrdən sonra dağların başında tonqallar qalanır və sabaha yenə də var olduğumuz kimi özünü təqdim edir. Bu baxımdan o çərşənbəsi müqəddəsdir. Odun ətrafında yallı getmək, oynamaq, ona inanmaq kimi ilkin təfəkkürlər özünü ifadə edir. Çətin qışdan çıxan insanın dostu nə ola bilər? İstilik od ola bilər. Od olmayan yerdə həyat yoxdur. Bəzi inancılara və adət-ənənələrə görə od çərşənbəsində evlər təmizlənir, yumurta boyanır, xonçalar bəzənir, süfrəyə Novruz nemətləri düzülür. Burada 7 cür qorğa var. Birincisi noxuddur. Mərcidir, düyüdür, keşniş tuxumudur, qarğıdalıdır, burani tuxumudur, bir də şabalıdır. Bayram gecəsi süfrəyə qoyuruq ki, ruzulu bərəkəti süfrəmiz bulluq olsun. Ot çərşənbəsini hər kəs həvəslə gözləyir. Adət ənənəyə görə tonqal qalayıb 3 dəfə ağırlığım, azarım, bezarım odda yansın deyərək odun üstündən tullanmaqla xəstəliklərdən xilas olunur, azar bezarları yandırırlar. Od çərşənbəsində odun tonqalın yandırılması gələcək ilin isti, bərəkətli keçməsinə işarə sayılır.